Səndən soruşurlar ki, sən iki daşın arasında uzandığın yerdə Şifrəni niyə telefonunun şifrəsini niyə dəyişirsən? Axı sən bunu tez bazar, o belə 2 saniyənin içərisində onun kilidini niyə dəyişirdin? İndi insan da oturmuşuq bekarçılıqdır. Telefonla oynanan bir şeydir. Mənim telefonumdan yox, Zaur müəllim. Xahiş eləyirəm sizdən, qurban olum sizə. Mən sizə üz tutub gəlmişəm. Ay qızım, mən qapınızı səndən açmışam. soruşuram, sən mənə cavab ver. Bəli, Olar, qulaq as bəli, mənə. verirəm. Sənə deyirəm ki, bax bu telefon səninkidir. Bəli. Bu telefonda qeyri-adi heç nə yoxdursa, Yoxdur, yox. qorxulu heç nə yoxdursa, Yoxdur, o qorxsa biz sizə müraciət həyəcanlanacaq. eləmərəm Qulaq as sizə. dana bir, mən bir-bir Bəli. danışaq. Bəli. Qorxulacaq bir şey yoxdursa, bunu tez bazar bu kilidi niyə dəyişirsən? Rəqəmləri niyə dəyişirsən? İndi yenə deyirəm ki, sizə. Hə. Belə, yəni belə başa salım ki, Başa sal. insanlıqda uzanmışdım yerimə, uşağımın yanına. Bekarçılıqdan girmişəm telefonla oynayıram, qurcalanıram. Da telefonda oynayırıq. Nə bilim telefona girdim ki, kilidim ki eləyim. Qonşuda adı olmasın belə şey ki. Uşaqlar var da yanımda görəndə girir telefonuma. Dedim uşaqdılar, girərlər telefonuma, kiməsə yazarlar. Öz uşağım da yaza bilər. Səndən soruşurlar ki, sən iki daşın arasında uzandığın yerdə Şifrəni niyə dəyişdin? telefonunun şifrəsini niyə dəyişirsən? Sənin əlinin Xanım. içməyi, çəkməyi bura dəxli deyil. 9 yaşında Ay, qız uşağımın əzizim, yanında göstərir doldurur. buna.